Deməli dostlar, və human appearance-dən sonra gəldiyimiz mövzu, həmən gəlirəm mən də ora, human feelings, insan hissləri. İnsan hissləri ilə bağlı olan sadəcə bir söz toplusudur, belə deyək. Bunu, baxın, hadi bu da sözlərdir, tez-tez bunda keçim, əsas məsələlərə gəlmək lazımdır deməyin. Xahiş edirəm sizdən. Öyrənin bunu. Çünki ora gəlib çatanda başa düşəcəksiniz strukturu. Amma görəcəksiniz ki, məsələn, burada insan hissləridir. Siz deyə bilməyəcəksiniz ki, mən səni gördüyüm üçün həyəcanlı hiss edirəm. Bax, strukturu biləcəksiniz, amma deyə bilmədiyiniz üçün sizə biraz çətin, sıxıcı gəlmiş olacaq. Amma bütün sözləri biləndən sonra mən sizə strukturu deyəcəm ki, bax, telefondur, stəkandır və markerdir. Biləcəksiniz ki, hə, telefon, stəkan, marker. Yerlərinə qoyduğunuz sözləri tak qurdunuz cümləni. Amma bilməyəndə telefon nə idi, stəkan yerinə qoyurduq və belə qarışmış olacaq. Ona görə səbirli gedək, həmin mövzulara çatacaqsınız. Bünövrə möhkəm olsun ki, üstünə yığdığımız o kubiklər ən bəsit küləkdə aşıb tökülməsinlər. Bu mövzunu keçəndən sonra növbəti mövzumuz Friendship and Romance olacaq. O mövzuda da birlikdə görüşərik. Özünüzə yaxşı baxın.